Fələstin prezidenti Mahmud Abbas bildirib ki, qismən tanınan dövlət Birləşmiş Millətlər Təşkilatına tam hüquqlu üzv olmaq üçün səylərini davam etdirəcək. Bu barədə Reuters yazıb. Abbas bildirib ki, BMT Baş Assambleyasının Fələstinin BMT-nin tam hüquqlu üzvü olmaq cəhdinə verdiyi dəstək, Fələstinin BMT Təhlükəsizlik Şurasında məsələ ilə bağlı növbəti səsvermənin keçirilməsi səylərini dəstəkləyir.